وأن المساجد لله فلا تدعوا مع الله أحدا. بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Biz deməli İmam Zəhəbi rahimehullahın Kəbair risaləsini oxumadı, kitabın oxumadı davam eləyirik. Və Şeyx rahimehullah böyük günahlardan birinci şirki qeyd elədi. Sonra insan öldürməyi qeyd elədi və sonra sehirdən danışdı. Bunlar hamısı böyük günahlardandır. Və sonra Şeyx rahimehullah buyurur ki, Əl-Kəbir Ər-Rabiə 4-cü böyük günah. O da tarkus salə. Namazı tərk eləmək. Namazı tərk eləməyi də böyük günahlardandır. Yəni, bəzi insanlar elə fikirləşirlər ki, namaz qılmır, amma belə pisliyi eləmirsə, yəni qılmasa da olar. Elə deyil. Məsələn, deyəndə insana deyirsən ki, nə üçün namaz qılmırsan? Deyir ki, qılmıram, ya qılaram, ya belə cürbəz şeylər danışır. Lakin deyir ki, yəni özünə belə vacib görmür də. Necə? Deyir ki, Allah mənə bağışlayacaq, nə üçün mən yaxşı işlər görürəm, heç kəs üzülüb eləmirəm, günah eləmirəm. Amma başa düşmür ki, hələ namaz qılmamaq özü ən böyük günahdır. Ən böyük günahdır. Və hətta namaz qılmamağın günahı zinadan, oğurluqdan, hətta insan öldürməkdən daha böyükdür. Namaz qılmamağın. Və burada Şeyx Rahimullah buyurur ki, tarkus salə. Namazı tərk eləmək məsələsi. Tarkus salə deyiləndə tərk. İki mənada gəlir. İki mənada. Ya tərk eləyir inkar eləməklə, ya da tərk eləyir qılmır, amma inkar eləmir fərzliyin. Ona görə o tərk ki var sözü, onun şərhi var. Belə birbaşa olmur. Çünki tərk eləyənlər cürbəcürdür. Və həmçinin namaz qılmayan hökmü barədə bir qism alimlər deyiblər ki, kafirdir. Təbii ki, təkfir məsələsi sizə hüccət çatandan sonra və s. Lakin, bəli, bir qism alimlər deyiblər ki, kafirdir. İkinci qism alimlər deyiblər ki, kafir deyil. Kafir deyil. O da kimdən söhbət gedir? İnkar eləməyən fərzliyin. Amma kimsə fərzliyin inkar eləyirsə, hamı alimlər ittifaqdır ki, kafirdir o. Söhbət gedir, inkar eləməyən fərzliyin. Vacibliyin qəbul eləyir. Deyir, yaqılacaq, bəli, özün müqəssir, bəli, taqsirkar görür və s. Söhbət ondan gedir, onda ixtilafdır. İnkar eləyəndə yox. İnkar eləməyəndə ixtilaf, bir qism alimlər təkfir eləyir, bir qism alimlər təkfir eləmir. O təkfir eləməyən alimlər də, onlar da demək olar ki, iki qismə bölmək olar. Onların da bir qismi deyir ki, əgər heç vaxt ömründə qılmayıbsa kafirdir. Heç vaxt ömründə qılmayıbsa kafirdir. Amma əgər, o bir sirəy budur ki, amma əgər ömründə qılıbsa, o böyük günah sahibidir. Məsələn, eləsi var, hərdən qılır, hərdən yox və ya qılıb haçansa, aydındır. Yəni, bunlar özləri də ixtilaf eləyiblər. Lakin, gələn Şeyx Rahimullah, indi burada İmam Zəhbi gətirir, birinci ayə ilə başlayır. Allah təala buyurur, qalə Allahu Teala, fəxələfə min ba'dihim, xəlfun əda'u s-salə, vəttəbə'u şəhəvət, fəsəvfə yəlqəvnə ghəyyə, illə mən təbə. Deməli, Məryəm suresi 59-cu, 60-cı ayələrdir. Və bu ayədə Allah subhanətə ilə buyurur ki, fəxələfə min ba'dihim xəlfun əda'u s-salə. Sonra elə bir qom gəlir ki, onlar namazı tərk eləyərlər. Yəni, əda'u tam tərki o. Yəni, laqeyd yanaşarlar. Layiqincə yanaşmazlar. Və attabar şəhvat. Yəni, şəhvətlərinə tabi olarlar. Fəsavfə yəlqəvnə xəyyə. Sonra cəzasılarını görəcəklər cəhənnəmdə. İllə mən təb. Bir dənə yalnız kim tövbə eləsə, qayıtsa, o başqa.
Sonra Şeyx Rahimullah burada başqa ayə gətirib. Favailun lil musallin. Vay olsun namaz qılanların halına. Burada da həmçinin hansılar ki namazı vaxtında qılmırlar, gecikdirirlər, laqeyd yanaşırlar. Qəzaya buraxırlar bilə-bilə. Əlləzîne hum an salâtihim sâhûn, əlləzîne hum yuraûn və yemnaûnel mâûn. Mâun suresi. Deməli bu ayədə də yəni fikir versəz, müəllif o ayələri gətirir ki, burada ayələrdə söhbət gedmir ki, heç vaxt qılmayan. Qılanlardır, sadəcə səhlənkar yanaşanlardır. Təsəvvürlə, əgər səhlənkar yanaşandısa, yanaşanlar üçün belə ayələr gəlibsə, təsəvvürlə, heç qılmayan üçün necə vəziyyətdir? Olan halı necə olacaq? Sonra başqa ayədə müəllif gətirir, rahimahullah, Məsələkəkum fi səqar. Müddəssir surəsi 42-ci 43-cü ayələr. Cəhənnəm əhlindən soruşacaqlar. Məsələkəkum fi səqar. Nə səbəb oldu bura düşdüz? Qalu nəm nəkum minəl musallin. Onlar ən birinci deyəcəklər ki, biz namaz qılanlardan olmadıq. Ən birinci. Düzdür, sonra başqa şeylər də deyəcəklər. Amma ən birinci deyəcəklər biz namaz qılanlardan olmadıq. Sonra müəllif rahimehullah burada gətirir. Hədisləri, qalə Rasulullah sallallahu aleyhi və səlləm, ələ əhdülləzi beynənə və beynəhum əssalə, fəmən tərəkəhə fəqad kəfər. Yəni, bizimlə kafirlərin arasında nədir? Əhd, namazdır. Kim tərk eləsə, artıq küfür edir. Sonra başqa bir hədis gətirir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən fətətü salatul əsr habitə əməlu. Kim əsr namazın qılmasa, bütün əməlləri batildir. İndi ya o günün, ya bütün ilinin, ya o həftənin, ya ömrü boyu, Allah bilir. Yəni bu təsəvvürlə hələm qılandan gedir ha söhbət. Sadəcə əsri gecikdirib, imkanı olub. Sonra başqa bir hədisdə gətirir, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, beynəl abdi və beynə şirki tarkus salə. Yəni, müşriklə müminin arasında fərq nədir? Tarkus salə, namazı tərk eləmək. Yəni, o qılmaz, müsəlman isə qılar. Sonra başqa rivayətdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Mən tarqa salə mutəammidən fəqad bəriət minhu zimmətullah. Qalə məkhul ən əbi dər və ləm yudrikhu. Deyib. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, kim bilə-bilə namazı tərk eləsə, artıq Allah subhanahu teala, yəni öz himayəsindən onu himayə etməz və s. Yəni, Allahın rəhmətindən uzaq məhrum olar. Düzdür, bu hədis zəifdir. Lakin mənası baxmayaraq səhiy ola bilər. Sonra əsər gətirir, o Ömər ibn Xattab radiyallahu anhu, deyir ki, Əmma innəhu lə həzza li əhədin fil İsləmi əda'əs salə. Yəni, o adam ki, namazı qılmaz, İslamdan onun nəsibi olmaz. Və başqa əsər gətirir İbrahim ən-Nəxəi, rahiməhullah, buyurur ki, mən tarqə s-salə fəqat kəfər, kim namazı tərk eləsə artıq küfür edib. Və qalə Əyyub-ı-Səxtiyani mitlə dəlik. Əyyub-ı-Səxtiyani də buna oxşar söz deyib, Əyyub-ı-Səxtiyani də İbn-i Sirin, rahiməhullahın tələbələrindən idi. Sonra başqa rivayətdə gətirir ki, Raval Cəriri və ya Cüreyri, ən Əbdillah İbn-i Şəqiqə, عن أبي هريرة رضي الله عنه قال كان أصحاب رسول الله صلى الله عليه وسلم لا يرون شيئا من الأعمال تركوا كفر غير الصلاة أخرجه الحاكم في المستدرك وأخرجه الترمذي دون ذكر أبي هريرة صور عبد الله بن شقيق روايتين getir عبد الله بن شقيق روايتي aslında meşhurdu yani kimler ki namaz kılmayanı tekfir eleyir bu çok getirildi عبد الله بن شقيق روايتين Abdullah ibn Şəqiq deyirlər ki, sahabələr deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələri onlardan danışır. Heç bir əməli tərkin küfür görməzdilər. Bir dənə namazdan başqa. Təbii ki, burada xavariclərə rədd var. Yəni, fikir versən, burada deyir, heç bir əməli tərk eləməyi küfürdən görmürdülər. Bir dənə namazdan başqa. Yəni, başqa əməlləri tərk eləyəni, Küfür görmürdülər, yəni təkfir eləmirdilər, bir də namazdan başqa. Lakin bu əsər, Əbdullah ibn Şəqqin səhih deyil.
Yəni, ətrafında söz-söhbət var. Çünki o danışır bütün sahabələrdən, amma Abdullah ibn-i Şaqiq, sual çıxır, Abdullah ibn-i Şaqiq, rahiməhullah, bütün sahabələri görüb, yox. Bütün sahabələri görməyib. Hətta bu cür sözlər ki var, bu cür əsərlər, təbii ki, sahabələr ittifak ediblər cahid barədə, yəni inkar eləyən barədə fəzliyin. Lakin söhbət gedir, inkar eləməyən də var axı. İnkar eləməyən də var. Deyib, sonra şeyx buyurur, rahiməllah, İmam Zəhbi gətirir ki, və qali İbni Həzm, lə zəmbə bədə şirki adam min tarki salah hətta yaxrıc vaxtuha və qatli müminin bi qeyri haqq. Yəni, şeyx rahiməllah İbni Həzm buyurur ki, şirkdən sonra ən böyük günah namazı tərk eləməkdir. Hətta vaxtı çıxa. Şirkdən sonra ən böyük günah və haqsız yerə insanı mömini öldürmək. Sonra başqa rivayətdə deyir ki, Rəvəl həməmu nəbbəənə qətədə ənil həsən ən Hureyth ibni Qubeysa qalə həddəsənə əbi Hureyrətə qalə Rasulullah sallallahu aleyhi ve selləm əvvəli mən yuhasəbə bihil abdu yəməl qiyamə minə əməlihi salatuhu فَاِنْ صَلَحَتْ فَقَدْ اَفْلَهَ وَاَنْجَحَ وَاِنْ فَسَدَتْ فَقَدْ خَابَ وَخَسِرْ اَسَّنَهُ التِّرْمِيزِ Yəni, bu rivayətdə də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, qiyamət günü ən birinci əməllərdən namazı soruşacaqlar, zahir əməllərdən. Əgər namazı olsa, nəcət tapacaq. Əgər namazı olmasa, xəsarətdə olacaq, yəni zərər görəcək. Və başqa rivayət gətirir, sonra qala Rasulullah sallallahu aleyhi ve selləm umirtu ənu qatilən nəs hətta yəşhədu ən la ilahə illəllah və ənni Muhammed Rasulullah və yuqimu s-salə və yutu s-zəkə fə idə fəalu zəlikə asamu minni dimaəhum və əmvaləhum illə bi haqqli İsləm və hesabuhum aləllahi ta'alə muttabqın aleyh. Sonra Buxarı Müslümünə gətirir, hədisi Şeyx İmam Zəhbi qeyd edir. O da deyir ki, Peyğəmbər sallallahu aleyhi ve selləm deyir ki, mənə əmr olundu ki, insanları öldürmək, yəni necə insanların üçün öldürmək, yox. Yəni, icazə verilib kafirlərə, hansı ki, qanları halaldır döyüşdə. Və bu hədisdə qeyd edilir, kimlərə toxunma olmaz, haramdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənə əmir olundu insanlarla döyüşəm, hətta şəhadət gətirənəcən, lə ilahə illallah Muhammed Rasulullah deyənəcən, namaz qılanacan, zəkat verənəcən. Və əgər bunları etsələr, artıq onların qanları, malları və canları, yəni, məsumdur, toxunmaq olmaz. Və onların da hesabı Allaha aiddir. Sonra Əbu Səid gətirir, Ənə Rəculən qalə, ya Rasulallah, bir kişi, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, ittaq illə, Allahdan qox. Bu vaxt dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, وَيْلَكَ أَلَسْتُ أَحَقُّ أَهْلَ الْأَرْضِ أَنْ أَتَّقِيَ اللّٰهِ فَقَالَ خَالِدِ بْنُ وَلِيدٍ رَضِيَ اللّٰهُ عَنْهُ أَلَا أَضْرِبُ عُنُقَهُ يَا رَسُولَ اللّٰهِ فَقَالَ لَا لَعَلَّهُ أَنْ يَكُونَ يُصَلِّي مُتَّفَقٌ عَلَيْهِ Sonra Buxarı Müslimdə bir rivayət gətirir. Deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem, xavaricilərdən biri Zülxüveys ilə dedi ki, Allahdan qor. O da dedi ki, yeryüzündə məndən çox Allahdan qorxan varmı? Sonra Xalid ibn-i Valid gördü bunu, dedi ki, Xalid ibn-i Valid, dedi ki, ya Rasulullah, icazə ver, boynun kəsin bunu, başın. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, yox, eləmə bunu, ola bilər namaz qılandı. Görsən, bu rivayət göstərir ki, namaz insanı qadağanlayır o adama toxunmağa, namaz qılmaq. Sonra İmam Əhməddən gəlir ki, Müsnəddə min hədisi Əbdillah ibn Amr radiyallahu ta'ala anhumə ənin nəbi sallallahu aleyhi ve sellem anhu qal mən ləm yuhafizə alə s-salə ləm yəkun ləhu nurun və lə burhanun və lə nəcə və kənə yomul qiyaməti mə qarun və firavun və haman və Ubey ibn Xələf leysə isnaduhu bidəlik. Sonra İmam Əhməd Müsnəddə bir rivayət gətirib, deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, kim ki namaza yəni qorunmayacaqsa, yəni vaxtı-vaxtında qılmayacaqsa və s. ona nə nur olacaq qiyamət günü, nə dəlil, nə də nəcat. Deməli, kim qılsa onun üçün nur var, onun üçün dəlil var və
və onun üçün nəcat var. Və sonra deyir ki, vakanə yomul qiyamə, hələ şəxs, kim ki namaza riayət eləməyəcək, vaxtı-vaxtında deyir, qiyamət günü Qarundan olacaq, Firavundan, Hamandan və Übey ibn-i Xəlifnə. Yəni, burada hədisin şərhçiləri deyir ki, məhz 4 nəfər adını çəkib və 4 nəfər də hərəsi bir vəzifədə olub. Məsələn, Qarun malıyəsi olub. Kim malına görə namaz qılmasa, Qarun olacaq. Necə ibn-i qeym deyir, rahim Allah. Kim mülkünə görə, vəzifəsinə görə namaz qılmasa, Firavunla olacaq. Kim ailəsinə görə və s. Yəni, işlərin çox olduğuna görə qılmasa, Hamanla olacaq. Və kim də ticarətinə görə namaz qılmasa, Übey ibn-i Xəlifnə olacaq. Və sonra Şeyx Rahimə Allah buyurur ki, وَهَذِي النُّسُوس تُشْئِرُ بِكُفْرِ تَارِكِ السَّلَامِ İmam Zəhəbi deyir ki, bu dəlillər göstərir ki, namazı tərkiləyən küfr edir, kafir olur. Sonra bir rivayət gətirir, qala Nəbi sallallahu əleyhi və səlləm Muaz, "Mə min abidin yəşhadu an la ilaha illallah və anna Muhammadur Rasulullah, abduhu və rasulu illə harramallahu alannar." Sonra Muaz deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, "O qul ki, şahadəti gətirsə, an la ilaha illallah Muhammadur Rasulullah, Allah ona cəhənnəmə haram edər." Yəni elə bir ki, Müslim, İmam Zəhəbi bu gətirdiyi ki, dəlillər var idi. Sadəcə orada deyir ki, tuşeyir. Yəni, elə görsənir zahirən ki, namaz qılmayan kafir olur. Amma şeyx belə görsənir ki, meyl eləmir bu rəyə, qəti. Yəni, qəti şəkildə onlarla o fikirdə deyil. Çünki gətirir, indiki rivayətdə namaz yoxdur. Deyir ki, o qul ki, şəhadəti gətirsə, Lə iləhə illallah Muhammedun Rasulullahı, Allah ona cəhənnəmi haram edər. Və sonra deyir ki, rahimullah, فَمُؤَخِّرِ الصَّلَاةِ اَنْ وَقْتِيَا صَحِبِ كَب۪يرًا Yəni, namazı vaxtı-vaxtında qılmayan böyük günah sahibidir. Kəsi təkfir eləmədi. وَتَارِكُهَا بِالْكُلِّيَّ اَعْنِ صَلَى الْوَاحِدَ كَمَنْ زَنَى وَسَرَقَ لَنَّ تَرْكُ Yəni, və namazı tərk eləyən, elə bir ki, zina edən kimidir, böyük günahı və o uğurluq edən kimidir. Görürsən, yenə təkfir eləməyə meyl eləmir. Ləndə tarqı kullu salə əv tafvitihə kəbirə. Çünki namazı bütün hamısını tərk eləməyə və ya vaxtı-vaxtında qılmamaya böyük günahlardandır. Fə in fəalə dəlikə marratin kanı min əhlil kəbəri illə ən yatub. Yəni, bunu bir dəfə hərdən qılıb, hərdən qılmamağı əgər belə eləsə, dəfələrlə bu böyük günah sahibidir və çıxış yolu tövbədir. فَإِنْ لَازِمَ تَرْكُ السَّلَاةِ فَهُوَ الْأَخْسَرِينِ الْأَشْقِيَ الْمُجِلْمِينَ Əgər namaz qılmamağı davam etsə, o xəsarət çəkənlərdədir, qiyamət günü cinayət eləyənlərdəndir, yəni mücrimlərdəndir. Yəni, elə bir ki, Şeyx Rahimullah meyl eləmir təkfirə. Aydındır, baxmayaraq gətirəndə əvvəl hələ rivayətləri gətirdi. Yəni, o rivayətlər zahirə, oxuyan, elə beləcə ki, namaz qılmayan kafirdir. Lakin bu məsələ şərhə ehtiyacı var. Birinci ayələrdə açıq aydın deyilmir ki, namaz qılmayan kafirdir. Ayələrdə açıq deyil. Çünki açıq aydın olsaydı, ixtilaf olmazdı əslən. Və alimlərin çoxu namaz qılmayan təkfir eləməyib. Yenə qaydırıq məsələ kimin barədədir? İnkar eləməyən, fərsliyin. İnkar eləməyən. Hətta təkfir eləyənləri inkar eləməyəni, onlar da deyiblər ki, hüccət çatandan sonra. Hüccət çatandan sonra. Lakin müşkül nədir bu məsələdə, qardaşlar? Xavaricilər hərdən, onların indi ayin-mayin, kim məsələ indi kitabın, qələbın, dəftarın bilir. Onlar məsələn axtarırlar şeyxlərin bəzi sözlərini, hansı ki, orada təfsilat verməyib. Mütləq şeydə təkfir eləyib. Onu gətirirlər öz avam xafı təkfirçilərinə, göstərilə dillədir, Şeyx Fozdan təkfir elədi, İbn Hüseymin təkfir elədi. Aydın, onlar da deyirlər ki, qutardı da, qutardı, yoxlaya bilmirlər, avamdırlar. Amma əslində, Şeyh Fozanın başqa fətvaları da var. Çünki təkfir mövzusudursa, mütləq ehtiyatda olmaq lazımdır. Yəni, söhbət təyəmmümdən gedmir, dastamazdan gedmir, təkfirdən gedir. Təkfir nədir? Təkfir, yəni insan çıxır artıq dindən
və insan çıxanda hökmlər tətbiq olunur ona. Evlidirsə boşanmalıdır onun qadını. Evlidirsə boşanmalıdır. Miras, mirası düşməyəcək uşaqlarına. Hə, mirası düşməyəcək, sonra və s. Yəni, orada məsələlər var. Ona görə, bəzilə elə başa düşür ki, namaz qılar, qəfir, qıtardı. Elə bir, bundan sonra söhbətlər var, Deyir, atam kafirdir. Nə üçün? Namaz qılmır, amma anam qılır. Onda anan gəri boşansın atondan. Sənin ağlıvacan, ağlınla yanaşsa, avcı biləmişdən için, yəni kafirdirsə, boşanmalıdır anı. Boşanmalıdır, əks halda zinadır. Sən başa düşürsən nə danışsan? Anan zina eləyir. Ona görə onlar başa düşmürlər, varmırlar. Onlar elə bilirlər ki, təkfir elədi qutardı, ha, kafir, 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 ləzzət. Ləzzət aldı bana. Bir gün 15 nəfərə təkfir eləmişəm. Ləzzət. Hə. Başa düşmür. Başa düşmür ki, birinci məsuliyyətdir. Haqlarına girə bilər. Əgər kafir olmasa, küfür səni qayıdır. Ayrıca hədislər var bu barədə. Ən salamatı təkfir nəyə ki bu məsələdə? Təkfir mövzusunda qarışmayın bu məsələyə. Qarışmayın. Siz deyil, deyil. Bu o demək deyil, biz ləyəksə gizlətmək istəyirik. Xavaricilər belə şübhə yayırlar. Ətrafındakilər ki, arxayın olar, gizlədirlər. Gör necə cəmatı. Yox, sadəcə salamat qalmağımız üçün. Bu bir. İkinci də təkfir şübhəsinə sonra diyanmazsınız, gedərsiniz sonra. Xavaricilər necə başlayır? Birinci, ət. Ət, o boş söhbət də o. Qəssab pirə gedir. Yaxşı pirə gedmir. Sonra nə? Namaz qılmır. Yaxşı qılır. Sonra nə? Biz də kəsirsən, yemirsən. Nə? Cəmatı alladırsan. Yəni, onlar deyəndə ət məsələsi, yəni ancaq onlar kəsdikləri. Ancaq. O boş söhbət də o, pirə zad gedməyi. Bəhanə də olar. Və həmçinin mütləq cahili üzr deyil. Və mütləq onlarda da ən birinci şey namaz qılmayan bunlar bu məsələni şişirdirlər. Ne üçün? Səni təkfirə aparmaq üçün. Elə bil ki, bu sənin üçün trampilindir, körpüdür. O qardaşlar da bilmirlərsə bu incəlikləri, gedirlər, girirlər, getdilər. Birdən xəbərlər çıxır ki, Suriyada ya kletkanın içindədir, ya da müasirədədir, dap vurdular başından. Aydındır, artıq gec olur. Hə, gec olur. Ona görə, qardaşlar, buna görə, bu hər adamı bu məsələyə girişməyə düzgün deyil. Bu məsələdə ehtiyatlı olun. Bəli, namaz qılmamaq böyük günahlardandır. Zinadan da, hər şeydən böyükdür. Şirkdən sonra demək olar ki, ən böyük günahlardan biri namazı tərk eləməkdir. Hələ kifayətdir ki, ağlı olan bu ayəni eşitsə ki, vay olsun namaz qılanların halına. Əgər burada söhbət gedir, laqeyd yanaşır, gah qılır, gah yox, gecikdirir. Təsəvvürlə, əgər bunlarsa, veyldirsə, bunlar ənəm qılandılar, ha. Veyldir. Və təsəvvürlə, bu qılmayan veyllərdir. Veyl də yox. Ona görə namaz qılmamaq böyük günahlardandır. Tövbə ilə, öyrən, qayıt, ibadətə namaz sənə zərər verməz. Ancaq xeyr, bu dünyada da, ahirətdə. Bu dünyada nə qədər xeyr verəcək? Birinci, sənə təsir edəcək haramından çəkinməyə. Məyən qədər təhsil edəcək sənə, təmizlənməyə gedəcək sən. Birinci, adam var cahildir, əllərin içi yumur. Əllərin yumur, bəlkə də çim biric. Amma ibadətə başlasan, əlhamdülillah, ən azından cümə günü səni İslam çimdirəcək. Hələ mən demirəm, evlisənsə. Evlisənsə, əlaqədən sonra səni tələb eləyir ki, çimmək lazımdır. Və s. və s. və s. məsələlər açılacaq. Ona görə namaz, nəyə ki, ahirət məsələsidir? Bu dünyada da sənə faydası var, həmçinin ahirətdə. Çünki kifayətdir ki, ən birinci əməllərdən soruşacaqla namaz qıldın yoxsa yox. Namaz qıldın yoxsa yox. Ona görə ağlın varsa, otur fikirləş, papağı qoy qabağa, fikirləş, tövbə ilə, başda ibadətə, bilgirən ki, qılmamaq böyük günah daşıyırsan, böyük günahlardandır. Bizim əsas bu saat qeyd elədiyimiz burada dəlillər hələm qılanlara aid idi əsasən və sadəcə laqeyd yanaşanlara. Məsələn, dastamaz almır, qılır, necə gəldi qılır, vaxtı-vaxtında qılmır,
və s. yadına düşəndə qılır, hələn bunlara aid idi. Göründə hələn heç qılmayan necə. Allah subhanahu teala bizə şifayətlərdən etsin. Allah bizi dində sabit etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.